Salam aleykum. Bu günləri biz ürək haqqında danışaq. Deməli, ürək xəstəlikləri də son dövrlər yavaş-yavaş artır. İnfarktlar da artır, infarkt xəstəliyi daha çox çoxalır. Və bizim bugünkü söhbətimizin mövzusu ürəyimizin gücünü necə artıra bilərik? Bu haqda danışaq. Ümumiyyətlə, ürəyimiz bizim belə deyəm ki, maşının motoru olan kimi, bizim ürəyimiz də bizim motorumuzdur, desək yanılmaraq. Ürək elə bir orqandır ki, ürəkdə xərçəng olmur heç vaxtı. Və ürəyimiz yeganə orqandır ki, özünün 3 dənə sinirlərdən ibarət, belə deyək, balaca beyni var. Və ona görə də biz bunlara deyirik, Kiss-Flag hiss dəstəsi və Aşov tavar düyünü. Bəzən bu düyünlərin özünün blokadası da əlavə xəstəliklər, ürək döymələrinə səbəb olur və biz bunları da, əlhəmdülillah, təbii şəkildə müalicə edirik. Və ürəyin gücünün zəifləməsi necə baş verə bilər? Yəni, bunu eho elətdirirsən, elətdirəndə orada ürəyimizin gücü var, buna deyirik F, orada bəzən F, bəzən L, E, V, F kimi görsənir. Və bu, bizim ürəyimizin orada necə döyünməsini, gücünü göstərir. Normalda 50-55, bəzən göstəricilərdə 55-65 kimi göstərilir. Yəni, baxmayaraq ki, 65%-dirsə əgər, bu normal bir sayılır, 55% normal sayılır. Amma bəzi xəstəliklərdə, ürək xəstəliklərində bu düşür aşağı. Yavaş-yavaş 50-yə, 40-a, 30-a, 20-yə və 20-dən də aşağı düşəndə artıq bu xəstə ölümün anı daha da sürətlənir. Yəni, belə deyərdim ki, motorumuz zəifləyir. Biz nə edə bilərik ki, bunu aradan qaldıra bilərik? Bizim bu haqda praktikamızda artıq bir neçə xəstəmiz olub və biz bu xəstələrində gözəl nəticələrimiz olub. Və mən bu nəticələri sizinlə paylaşmaq istəyirəm ki, inşallah ki, bundan da istifadə eləyəsiniz və bunun faydasını görəsiniz. Yaxşı olar ki, bir karandaş ruska götürəsini yazasınız. Deməli, zəncəfil 20 qram, hil 50 qram, keşniş toxumu 50 qram, güldəfnə toxumu 50 qram, razyana 50 qram, Çiçək tozu arı məhsuludur, buna da 50 qram götürürük. Güləm 100 qram götürürük. Homogenat yenə arı məhsuludur, 100 qram götürürük. Arı südü 50 qram, bal 1.5 qram. Deməli, bitkilərin hamısı quru olmalıdır, üyüdülməlidir, toz formasına salınmalıdır və bunların hamısı bir-birinə qarışdırılmalıdır. Xatırladım ki, qarışıq mütləq soyuducuda saxlanılmalıdır. Məcun soyuducudan götürülüb yeyilməlidir. Gündə 3 dəfə yeməkdən yarım saat və yaxud da 1 saat əvvəl bir dolu çay qaşığı yeyilməlidir. Bu bizə nə verir? Bu bizə sağlam ürək verir. Ürəyimizin atom fraksiyasını artırır, yəni ürəyimizin gücünü artırır. Halsızlığımızı, yorğunluğumuzu tamamilə aradan qaldırır. Tamamilə bir gümrah formaya düşürük. Özümüzdə bir enerji hiss edirik, özümüzdə güc hiss edirik. Və biz bu məzundan xatırladım ki, nəinki ürək xəstəliklərində, biz yorğunluqda, astenik əlamətlər, təzyiq azlığında, halsızlıqlarda bu kimin xəstəliklərimiz də varsa əgər, bu məcundan gündə 3 dəfə yiyə bilərik. Heç bir ziyanı yoxdur. Xatırladım ki, bir şəkər xəstələrinə, bəzən tərkibindəki olan komponentlərə allergiya verə bilən olar allergik xəstəliklər zamanı və yüksək təzyiq olan insanlar varsa, bu insanlara da bu olmaz, qalan bütün insanlara olar. Və istifadə edə bilər, gözəl də nəticələrimiz var. Bizim bu kanalımızdan paylaşdığımız əksər reseplər bizim özümüzün, öz xəstələrimizdə aldığımız nailiyyətlərimizdir. Yəni, biz belə deyərdim ki, oradan-buradan köçütmürük, özümüz praktikada yaşadığımız, gördüyümüz anlardır ki, onların hamısını biz sizə danışırıq. Dediyimiz bitkilərimiz bizim hamısı fitokuluplarımızda olur. Və insanların tanımadığı bitkilərdən də mən istifadə eləmirəm. Məsələn, görürsünüz, elə saytlar var ki, hansısa bir bitkilər haqqında danışır. Heç insanlar o bitkini tanımır, adını da eşitməyib. Oradan-buradan hardasa tapa da bilməyəcək.
Amma bizim biz həmişə bu bitkiləri tanıyırıq, tanıdığımız bitkilərdən məlumat veririk. Yəni, əlimizin altında olan, tapılan bir məhsulları biz sizə deyirik ki, insanlarımız bundan fayda görsün. Allah-u Teala hamıya şəfa versin. Amin. Biz etsin də. Çox sağ olun.